bir nəfər varmış, deyirmiş ki, mən imam zamanı istəyirəm. Bütün günü deyirmiş, ağa, mən səni görmək istəyirəm. Var da belə adamlar, yaxşıdır adam istəyər. Yapışıb ki, mən səni görmək istəyirəm. Orada namaz qılır, burada dua eləyir, ora gedir, bura gedir. Axır neçə müddətdən sonra imam zaman yatır, görür ki, imam zaman zuhur eləyib. İmam buna deyir ki, gəl. Deyir, nə yaxşı, mən səni axtarırdım. İmam deyir, sənin evin var, o evin haram qarışıb o evə. Onun puluna sat evi, cəmatın haqqını qaytar. Ha, bu qalır belə. Ondan sonra deyir, malında filan qədər xums var, onu çıxart verir. Deyir, dedikcə imam, nəuzu billah, əstəğfurullah, bu yuxudan büs necə ayılır, qışqırır ki, oğru gəlib, oğru gəlib, deyir, ayılır. İmam zamanın timsalında oğru görür, kim onun malını əlindən alır, nəyin əlindən alır. Nəyin nəticəsidir? Özünü hesaba çəkmədən imam gözləmək. Özünü hesaba çək, özünü təmizdə imam gələcək. Dalıcə heç qaçmaq da lazım deyil. Niyə deyirlər bizə vəsiyyət yazın? Vəsiyyət yazmaqdan heç kəs qorxmasın. Vəsiyyət yazanda adam ölmür. Əksinə deyirlər, ömür uzanır. Amma vəsiyyət niyə yazırsan? Vəsiyyət yazanda sən yadva salsan ki, mən son nəfəsimdə mənim üçün mühüm olanlar nə olacaq? İndidən onu zehnindən keçirdirsən. Vəsiyyət adamı təmizləyir, istəklərini tənzimləyir. Bir alimin vəsiyyətində görmüşdüm. Dedi ki, Allah, özün şahidsən, özümü tanıyan gündən, özümü tanıyandan. Bu dünyada qalıb qalmamaq mənim üçün heç fərq eləmir. Burada olacağım, yek dünyadan köçəcəm. Təsəvvür eləyin, insanlar var da. Yəni, mənim üçün fərqi yoxdur. Özü Allah'a şahid gətirir ki, mən qalacağım ya qalmayacağım, bugün öləcəm ya sabah. Özün deyir, şahidsən buna. Vəsiyyət və belə də düz sözlər adam yazır. Buyurur ki, mən hasəbə nəfsəhu rəbihə. Kim özünü hesaba çəkdi, qazandı. Qazandı, utdu. Və mən qəfəl xəsirə. Kim deyir, özünü hesaba çəkmədi, ziyan elədi. Axı, mən bir iş görməmişəm. Necə qazandım? Mən sadəcə tapmışam eyblərimi. Deyir, az iş görməmsən. Az iş görməmsən. Mən ancaq bildim, mənim bu xəstəliklərim var. Din deyir ki, bəsdir bu sənə, qazandın. Bunu bilmək, check-up'dır da, check-up deyirlərə ged özü check-up elə, müayinə elə, müayinədir. Dərdi tapmaq müalicənin əsasıdır. Dərdi nə qədər tez tapsan müalicəsi, həkim deyir, vay, keçirtmirsən sən neçə ildir gərək, kaş əvvəldə gələrdin. Biz də keçirdirik mənəvi xəstəliklərimizi. Deyir ki, anlayanda ki, məndə təkəbbür var, anlayan kimi azalır o. O, belə bir mexanizm var. Başa düşən kimi azalır. Bilsin, niyə? Nə qədər olmasan narahat olursan axı. O narahatlıqdan xoşu gəlir, Allahın azaldır. Başa düşürsünüz. Sən ki, dünə məndə təkəbbür var. Bu müşahidə olunur nə ilə? Müşahidə olunur narahatlıqla. Mən narahat oldum. Ki, niyə məndə bu var? Niyə məndə bu var artıq kifayətdir ki, o pis xüsusiyyət səndə azalsın. Yaxşılıqlar da tapırsan, sən demə məndə tapdım, bugün filan yaxşı xüsusiyyət varmış. Ona da deysən, şükür ay Allah, məndə bu var. Onda da artır. Lə'in şəkərtum, lə'əzidənnəkum. Quran buyurur, şükür eləsəz, artırarıq. Özümüzdən xəbərimiz olsun. Deyir, özündən xəbərsiz adamdır. Buyurur ki, mən hasəbə nəfsəhu və qəfə alə uyubih. Bu hədislər gözəl hədislərdir. Deyir, kim özünü hesaba çəksə, eyblərindən xəbərdar olar. Və əhatə bizunubih. Və günahlarına əhatəsi olar. Yəni, günahları ozun içində olar. Ondan sonra nəticə nədir? Və istəqəllə zunub və əsləxəl uyub. Bu deyir, bəsdir ki, günahları azalar və eyibləri islah olar. Sən demə, biz niyə əziyyət çəkirik? Deyirik, neyinimi mən, neyinimi yox, biz niyə görə? Sən hər gün özü hesaba çəkməyə zəhmət çəkmirsən deyə. Eyiblərimiz sən demə, bilməyim kifayətdir. Hər gün biraz fokuslan, biraz fokuslan. Mən paxılam, mən paxıl adamam, mən paxıl olmaq istəmirəm. İstəmirəm. Heç kəs də deməsin, məndə paxıllıq yoxdur. Deyirəm sənə, cənnətə gedənəcən gəlir, qalır səndən, deyirəm, məndə paxıllıq yoxdur. Az çox var. Bunun narahatçılığı ki gəlir, o paxıllıq ürəkdən çıxır, yavaş-yavaş azalır. Məsələn, özünüzü belə hesaba çəkin, bağışlayın, baş ağrı verirəm. Özünüzü belə hesaba çəkin, deyin, birdən sən Kufədə yaşasaydın İmam Hüseynin dövründə. Kufədə yaşayırsan İmam Hüseynin dövründə. Tarixdən danışmağa nə var, lənət yağdırırığı. Mən filan kəs yaşayıram Kufədə, dövr İmam Hüseynin dövrüdür. Deyirlər, 1 milyon veririk sənə, 1 milyon. Gedirsən vuruşma, deyən sadəcə orada say artıq, artıq göstər cəmat. İmam Hüseynlə vuruşma sonda olar. Yezdin qoşununda deyən sadəcə, görsən. Fikirləş gör, neyini yersin, problemlərə də bax.
bax problemlərim var, nə qədər işi yoluna qoyarsın. Neyin edim ki, diyandım da orada, mən heç ox atmadım. Gör bunu deyər, nəfsin ya yox. Bəlkə də nəfsim belə deyər, özün özünə belə cavab verirsin ki, onu deyən adamın başına vurardım, deyərdim ki, rədd ol, get buradan. Bəlkə də belə cavab verdin. Bu cavabın özünü də özündən eşitmək yaxşı şeydir. Nuraniyyətin artar, paklığın artar, təmizliyin artar. Bu hesab kitabı gəlin sabahdan eləyək. Əziz qardaşlarım və İmam Hüseyn məclisinə gələn xanımlar, əzizlər, qardaşlarım, eyibdən təmizlənməyin ikinci yol olsaydı deyərdim mən. Alternativi yoxdur valla. Bir yol qalanları bunun ətrafındadır. Eyibdən təmizlənmə belə olur. Quranı oxu tərcümə ilə, bax gör, ayələrə uyğun gəlirsən, orada deyir, məsələn, kafirlər belədir, möminlər belədir. Gör, bu kafirdə olan səndə var, ya mömində olan. Özü Quranla bir ölç. Görürsən ki, onu da baxsan, görürsən, Quranın dediyi mömin mən deyiləm. Oxuyanda başa düşəsən nə deyir? Yaxud da ayələri oxuyanda, deyirəm, mənə deyir Allah bunu. Deyir, filan işi gör, filan işi. Quranı ilə oxuyarlar, Oxuya-oxuya baxmazlar nə qədər qalır. Quran oxuyarlar ki, mənə deyir bunu. Nə vaxt olsun, qulaq asaq namaz qılmayaq. Qulaq asaq ibadət edir. Kim ələ salmışıq? Qulaq asaq eşitdiyimiz sözlərə əməl eləməyək. Nə vaxta qədər? İnsan özü, özünü, özündən gizlədir. Və aşkar eləməyin bir yolu var ki, özünü hesaba çəkəsən. Aşkar eləməsən, bütün eyblərin başıva oyun açmasa səndən əl çəkməyəcək. Gizlədib içində saxladınsa iylənəcək, içini xarab eləyəcək, aqibəti pis eləyəcək, kafir kimi öləcəksən, əzabın çox olacaq, gizlətməyək özümüz özümüzdən. Yaxşı hissəmizdə gizli olur, onu da aşkar eləmək lazımdır. Pis hissəmizdə gizli olur, onu da aşkar eləmək lazımdır. Görmüşsünüz, həyatınızda mən görmüşəm, zahiri günahkar adam birdən yaxşılığı fontan eləyir, çıxır, dəyişir. Zahirən şərab içən, günah eləyən, deyirdin, ay Allah, bu da namaz qılarmış. Görürsən, birdən-birə yaxşılıq varmış səndəmə, özü də bilmirmiş. O birdən qaynayır, çıxır üzə. Bəzən biz onun hansısa hadisənin zərbəsindən olur. Hadisə baş verir, çalxalanır ruhu, çalxalanıb yaxşılığı atır üzə, dəyişir bu adam. Hadisə gözləməyin, gəlin hər axşam özümüzə zərbə vuraq ki, çalxalansın ruhumuz, görək nə çıxardır üzə. Yaxşılıqlar da tanımaq lazımdır. Özümüzdən gizli yaxşılıqlarımız da var. Hey deməyək ki, mən ancaq pis adamam. Elə də deməyək. Yaxşılığı tap, qürurlanma denən Allah verib. Çox şükür, məndə bu yaxşılıq da var. Bunu da tapmaq lazımdır. Başqalarından gizli adamı özü var, şər olsun. Şeytan bu belə bir iş görür. Qoyun şeytanın priyomlarından birini sizə deyim. Şeytan belə bir iş görür. Sənə deyir ki, sən adam olan dörsən ki sən. Sən adamsan, səndə nə çıxacaq? Oturmuşsan namaz, təqibat oxuyursan, güya sən arif olacaqsan məsələn, güya sən flankəs olacaqsan məsələn. Onun ağzından vur. Denən məndə bu müsbət xüsusiyyətlər var, niyə yoxdur ki? Allahın verdiyi neymətlərdir. Özünü hesaba çəksən, şeytanın vəsvəsəsini tanıyacaqsan. Biləcəksən ki, yalan deyir sənə. Özünü hesaba çəkməsən, şeytana inanacaqsan. Biləcəksən ki, qəlbivə gələn söz, hər gün özünlə danışan adam biləcək ki, bu mənim sözümdür, yoxsa şeytanın sözü. Biz gözümüzlə danışmırıq, hərdən şeytanın sözünü elə bilir ki, ağlıma belə gəldi, ağlıva gəlməyib, qulağıma pıçıldayıb sənin, sən öz fikrin kimi qəbul eləmirsən. Allah dostları o saat bilir ki, bu vəsvəsə deyə özünün sözü, çünki özü ilə məşğuldur. Şeytan Allahdan icazə alıb ki, mənə icazə ver, mən onlarla elə sinələrində vəsvəs eləyim ki, bilməsinlər mən deyirəm, elə bilsinlər öz fikirləridir. Özünü hesaba çəkən bilir. Problem budur ki, biz heç əvvəldən bəzən bilmirik bunu şeytan dedi, yoxsa özümüz. Ona görə qeyb rahat günah eləyirik. Şeytan yaxşılıqlar, içimizdə olan o xəzinəni bizdən gizlətmək istəyir ki, bizi özümüzə qara göstərsin. İmam Hüseyn əleyhissalam bu arada nə iş görür? İmam Hüseyn əleyhissalam gəlir, yaxşılıqlarımızı üzə çıxardır. Günahkar gəlir İmam Hüseynin məclisinə, mənim kimisi. Görürsən, başlayır ürəyi yanmağa, başlayır gözündən yaş çıxmağa. Onda deyən, sən demə, mən o qədər də pis deyilənmiş. Məni Hüseyn yandıra bilir. İmam Hüseyn gəlir, qəlbimizə girir, nə gözəlliyi var, dartır çıxardır, özümüzə göstərir. Gəlir məhərrəmdə çalxalayır, biz içimizdə olan bir dənə də gözəlliyi varsa vurur üzümüzə çıxır. Deyir ki, mənim əzizim o qədər də məyus olma özündən. İmam Hüseyn bu işi görür bizim üçün. Allaha da deyir ki, ilahi mənə sevən deyə bu qədər də pis adam deyil. Bax, biz indi göstərir. Deyirlər ki, harada məclisi var, imam hamını dua eləyir orada. Harada onun məclisi varsa. Hürrdən danışdığı o gün, Hürrə İmam Hüseyn bir dənə sözlə zərbə vurdu. Hürrün ruhu çalxalandı.
Sən demə gizlində yaxşılığı varmış. Yezidin qoşununun komandanıdır ha Hür. İmam Hüseyin bir dənə zərbə vurdu, çalxalandı, yaxşılığı attı, üzə çıxartdı. Hür özü də bilmirdi bu qədər yaxşıdır. Nə dedi? Dedi, anam matəmində ağlasın. Ərəblərdə toxunur da adama bu söz. Anon yasında ağlasın. Deyib bunu deyəndə içi çalxalandı, içindən ədəb çıxdı. Dedi ki, sizin ananız xanım Zəhradır ki, onun adını çəkmək mənim üçün utanıram, dilimə gətirməyə, özümü layiq bilmirəm. Və salam, Hür bu gözəlliklə nicət tapdı. Yezid qoşununda olan. Qəlbimizdə ətirli hissə var hər bir vüzün. O hissənin qapısını açın, qoy iyi ətir yayılsın bütün vücudunuza. Öz ruhunuzun xoş ətrini özünüz kəşf eləyin. Onu da tapmaq olur mühasibə ilə. Biz bəzən yaxşı işlər görmürük. Niyə görə? Əşi, məndən nə çıxar? Şeytan deyir, məndən nə çıxar sözü şeytan pıçıltısıdır. Deməli, səndən nəsə çıxar ki, şeytan deyir, səndən nəsə çıxmaz. Bildiniz? Şeytan nə deyirsə onun əksidir. Şeytan sənə deyirsə səndən heç nə çıxmaz, deyən deməli məndən çox şey çıxar. Yaxşı, qulaq asmadın, dedin ki, rədd ol, üzr istəyirəm. Allah sənə lənət eləsin. Get, durdun, yaxşı işi gördün. Əl çəkir, yox. Ringdədir o səndən. Ringdə olan rəqibindən əl çəkir, başqa yerdən zərbə vurur. İndi həmin şeytan ki deyirdi səndən adam çıxmaz, eləmə. Onu qovdun, elədin. Həmin şeytan gəlirdi, bəh, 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 bəh. Sən hazır arifsən ki demiş. Sən gör, nə gözəl insansan, sən gör, neynədün, başlayır işi böyütməyə. Ya məyus eləyir, ya məğrur, ya məyus eləyir, ya məğrur. Yaxşılıqlarımız da, pisliklərimiz də üzə çıxmalıdır, yolu nədir, yolu bir dənədir, özü hesaba çəkmək. İmam Rıza əleyhissalam buyurur, hədisə baxın, Ət-təfəkkür miratukə. Turikə səyyiatik və həsənatik. Deyir, təfəkkür güzgündür sənin. Güzgüyə baxıb özü görmürsən. Deyir, təfəkkür güzgüdür. Öz yaxşılığı da orada görürsən, pisliyi də. Təfəkkür yəni özünlə danışmaq. Özün haqqında düşünmək. Yaxşılıq gördün. Şükür elə, gizli qalmasın. Gözündən gizli qalmasın. Pisliyə görə də üzr istə. Bir alim klinik ölüm keçirdi. Bir alim. Klinika ölüm keçirdib, deyim, mən canım çıxdı bədənimdən, gördüm ağlayırlar başım üstündə və özümü gördüm yuxarıda və mən bərzax aləminə daxil oldum və məni sorğu suala başladılar. Dedilər, neynəmisən? Dedim ki, mən məcid dişdirmişəm filan yerdə, dedilər, sayılmır. Nəsə, düz deyil. Dedim, mən filan iş filan yerdə xütbə oxumuşam, moizə eləmişəm, tədris. Gördüm, heç də saymırlar. Gördüm, aparırlar mənə əzaba, ürəyim sındı. Dedim, heç mən xanım Fatimeyi Zəhranı da istəmirəm. Yəni, içimdə xanım Zəhran məhəbbətini də görmədiniz. Dedilər, hə, bu var. Bu var. Bu var deyə deyir, sənə möhlət veririk, təzdən qaytarırıq dünyaya. Və dedilər, mənə qaydanda bu işlərə diqqət elə. Deyir, ruhum gəldi, təzdən gördüm ki, dirildim də. Olur da belə hallar. Olur belə hal. Möhlət verildi, deyir mənə. Özümüzü hesaba çəkək, deyək ki, nə qədər pis olsam da, Allah, sən görürsən ki, mən İmam Hüseyni çox istəyirəm. Bunu deyə bilərik. Təvazökarlıq eləyək deyə, mən İmam Hüseyni istəmirəm. Mən and içərəm ki, burada oturanların hamısı İmam Hüseyni istəyir. Gəliblər bu. Çətinlikdə burada oturublar. İmam Hüseyni çox istəyirik. Deyə, ilahə, bu sevgiyə görə mənə nəzər elə. İmam Hüseynin məclisi məni cəzb eləyir, xoşuma gəlir. Evdə də olsam baxıram, gələ bilirəm, gəlirəm. Məni cəzb çəkir özünə. Ariflər deyir, ariflər belə arif olur. Texnikası budur irfanın. Bu işlərlə məşğul olurlar, biz olmuruq.